Salam, hər vaxtınız xeyir olsun. Əziz izləyicilərimiz, bu həftə demək olar ki, biz Elvindən gəzirik. Masazır, Novxanı, indi də gəlmişik hara? Sumqayıta. Sumqayıtın ən çox sevilən, sayılan küçələrindən birindir. Yeni Corat bağları, Yeni Corat masivi, belə deyirlər də Corat masivi. Bax, yolun bu tərəfindən də marşrut keçir, bu tərəfindən də marşrut keçir. İki tərəfdən də marşrut keçir. 200 metr. Evin qarşısında, yəni küçədə evin özünün kanalizasiya xətti var. Bu, yəni bəzi müştərilərin tərəfindən çox istənilən bir şeydir. Niyə görə? Çünki bu axır son zamanlar Azərbaycanda yağışlar falanlar çox oldu. Bəzi əraziləri su bastı. Burada elə bir şey yoxdur. Şəxsi tikili sizə təqdim edəcəm. Sumqayıt sevən müştərilərimiz, bugün biz Sumqayıtdayıq. Çöl hasarından gördünüz ki, bu evin tikintisi necə olub? Yəni bu evin həyətinə pul cəhətdən, tikinti cəhətdən yəni əl sıxmaq olmayıb. Keçirik. Allah canı sağ eləsin. Ev sahibinin də burada işləyən ustalarında. Avtomatik olaraq butla təchiz olmuş darvaza 6 sot torpaq ərazisi. 6 sot. Torpaq ərazisi çox qəşəngdir. Geniş bir ərazisi var. İndi mən sizə evin arxasında göstərəcəm. Evin arxasında olan nə ola bilərsə, onu da sizə deyəcəm. Fikirlərimi deyirəm. Həyət. Bax, 4 maşın rahat yerləşər həyətə. Evin yarı zirzəmisi də var. Otaqlar tərtəmiz, təmirli otaqlardır. Qiyməti isə start olaraq 435.000 manatdır. Gözəl qiymətdir. Bu ərazi üçün, bu ərazini tanıyanlar bilir ki, bu ərazidə kimlər qalır, bu ərazi necə ərazidir. Küçə özü işıqlandırılmış bir küçədir, geniş küçədir, həmişə işləyən küçədir. 320 kvadratda evdir, 5 otaqlıdır, altdakı 3 dənə otağı saymıram. İndi onları da göstərəcəm. Sol tərəfdə keçən kimi, baxın, mərmər daşlardan, üstü dam örtüyü qəşəng, çerepitsa vurulub, qalın çerepitsa, ağlay daşlardan istifadə olunaraq təmir olunub. Burada su hövzəsi, burada manqal, altı dolablar da hamısını, qaz burada çəkilib hətta. Böyük geniş söhbətgahdır. İnanın Allaha, gələcəkdə istəsiniz bunu bağlayıb, ətrafını bağlayıb, bağlı yayqış mətbəxi də eləyə bilərsiniz. Elvin, keçirik evin arxasına. Buranı çıxanda çəkərik də. Keçək, evin arxasında göstərim, əzizlərim. Evin arxasında bir şey mənim xoşuma gəldi ki, sağ olsun qonşular, heç bir qonşu bu həyət tərəfə pəncərə qoymayıb. Bu evin arxa hissəsidir. Kimsə hovuz istəsə, kimsə burada özü üçün bütün şəraiti yarada bilər. İnanın Allaha, torpaqdır. Meyvə ağacları əkə bilər. Bundan əlavə olaraq hovuz tik, gözəl bir söhbətgah inşa elə burada. Bu evin arxasını elə özü üçün istirahət güşəsi. Burada həyət üçün nəzərdə tutulmuş sanitar qovşağı var. Qazı, suyu, işığı, interneti hamısı daimidir, çəkilib, hazırdır. Torpağın da, evin də bir daha söyləyirəm, kupçası, çıxarışı var. Bu evə fasad tərəfdən, divarlardan bundan sonra əl gəzdirmək lazımdır. Ola bilər, ağlay daşları kimsə rəngləyə bilər. Amma maşallah, kavançık daşlardır. Hər zaman rəngli, rəngi getməyən bir fasad olaraq qalacaq. Ərazidə kim ev istəyirsə, zəng eləyin. Gəlin bu evə baxın, bu evi alacaqsınız. İnanırsınız, evdə yuxarıda var ha, otaqlar belə parketdir. Keçək, yarı zirzəmiyə, bax, keçirik yarı zirzəmi. Belə bir dəhlizdir, istili sistemi hamı çəkilir. Burada bir otaq var. Burada ikinci otaq var. Burada bir dənə otaq və onun da daxilində bir dənə otaq var. Deməli, 3 otaq oradadır, bir dənə də otaq buradadır. 4 otaq buradadır, dəhlizdən başqa. Bu dəhlizi saymıram. Dəhlizi saymıram. Keçək evin arxa hissəsindən Elvin, o texniki otağı da göstərim. Oradan da qalxaq evin daxilinə. Maşallah, mərmər daşlarla pilləkənlər inşa olunub. Bax, bu mərmər daşlar çox qəşəng, sevilən mərmər daşlardır. Evin altına zaten keçdik. Evin də bütöv olaraq texniki otağı, baxın, o otaqda yerləşir. Gəl Elvin, gəl. Keçmə. Onsa hamısı, kombi otağı falan hamısı oradadır. Burada da qəşəng, bax, mərdəkan gibi bir dənə ortadan belə ləzzətli bir də palma əkirsən. Yanlarına dekorativ ağaclar. Evin ümumi, həyətin ümumi girişi bilsən nə olur? Super olur da, qəşəng olur. Burada eləmirlər. Amma eləmək olar da, hə? Çox qəşəng görünər. Vallahi super görünər. Gəl. Elvin tapdı. Deyir, bu qapı nədir? Burada qəşəng bir dənə polka düzəldiblər. Rəf. Yəni, bura ayaqqabı da yığmaq olar. Qəşəngdir. Bilinmir. Heç mən boya baxmamışdım.
Gəl, evin ümumi giriş qapısı seyf qapıdır. Evin birinci mərtəbəsi. Keçən kimi sol tərəfdə belə bir dolab yığılır. Evdə demək olar ki, yaşayış olmayıb da. Az. İndi hal-hazırda boşdur. Bütün monolit betonda, bu ara kəsmə, 16 monolit beton, bu ara kəsmə, bir də tavan ara kəsməsi. Tavanda monolit betondur. Onun da üstünə dam örtüyü vurublar. Bura qonaq otağıdır. Kondisionerinə qədər nə görürsünüz hamısı qalacaq evin daxilində. 435 bin manat. Yeni Corat bağları. Gözəl bir ərazi. Sumqayıt sevən dostlarımız. Pilləkən qəfəsi, pilləkənin altı, hamı sonra əşya yığmaq, sonra dolab da eləmək olar. Hə? Dənizə yaxındır əlbəttə ki, dənizə. Biz oradan gəldik. Burada da bir dolab yığılıb. Bura mətbəx otağıdır. Mətbəx mebeli hamısı var, yerindədir. Elektronikalar yoxdur. Amma burada nə görürsə hamısı qalacaq. Kondisionerlər, döşəmə hamısı şeydir, üzr istəyirəm. Bir də təkrarlayım, parketdir. Ayrıca ayaq yolu, ayrıca hamam otağı. Və əlbəttə ki, pilləkən qəfəsi ilə, pilləkənlə qalxırıq biz ikinci mərtəbəyə. İkinci mərtəbədə sizə 4 yataq otağı təqdim edəcəm. Bəzi yerlərdə isti pol var, amma başqa otaqlar falan hamısı batareyalarına təchiz olunub. Bax, burada geniş belə bir dəhliz var. Yoruldum. Dəhlizdir. Burada deməli 4 yataq otağı yerləşir. Birinci yataq otağı, Elvin, zəhmət olmasa. Yaxşı. Dur, deyir, dur. Birinci yataq otağı həyətə, evin ön hissəsinə, giriş hissəsinə baxır. Batareyalarla təchiz olunub. İkinci yataq otağı, kondisioneri falan bəzi əşyaları var. Çox səliqəli qalıb, yəni səliqəlidir. Demək olar ki, deyir də biz az yaşadıq burada, çıxdıq, getdik. Yaşayış olmuyor. Belarus. Üçüncü yataq otağı. Bu da 4-cü yataq otağı. Burada da ayrıca ayaq yolu və ayrıca hamam, tualet. Burada hər şey çəkilib, amma duş kabini zad qoyulmayıb. Amma istənilən vaxtı hər şey düzüb qoşub istifadə eləmək olar. Əzizlərim, çox sağ olun bizi izlədiyi üçün. Bizi izləməyə davam edin. Abunə olmağı, paylaşmağı və bəyənməyi unutmayın.